Bir müddət əvvəl azadlığa çıxan, daha sonra isə İstanbula köçən Lotuquli ləqəbli Nadir Səlifov sosial şəbəkələr vasitəsilə gündəmə gəlir. Artıq onun adına həm Facebookda, həm də Instagramda səhifələr var. Həmin hesablar vasitəsilə Səlifovun yeni-yeni fotoları paylaşılır. Həmin profilləri isə ya Səlifovun özü işlədir, ya da qanun oğrunun yaxınlığında olanlardan biri. Ötən gün Lotuquli bir daha gündəmə gəldi. O bu dəfə Instagramda canlı yayım etməklə diqqət mərkəzinə düşdü ki, bu da bir mənalı qarşılanmadı. İzləyicilər qanun oğrunun sosial şəbəkələrdən istifadəsini doğru hesab etmədilər. Yeni çağ olaraq, məsələ ilə bağlı kriminal aləmlə əlaqədar araşdırma yazıları müəllifi olan Bəhram Çələbi ilə əlaqə saxladıq. Kriminal aləm nümayəndələrinin sosial şəbəkədən istifadəsi nə dərəcədə doğrudur? Sualımıza araşdırmaçı yazar belə cavab verdi. Lotu dursa telefon istifadə edə bilməz, elə şey olar, bu dünyanın hər yerində məqbul sayılır. Kriminal avtoritet niyə hər gün yenilənən texnologiyadan istifadə etməsin ki? Bu yaxınlarda Toya da canlı yayınla qoşulmuşdu. Türmədə olanda da Skype-dan istifadə edildi. İndi də telefonla danışa, Instagram-dan da istifadə edə bilər. Bu müsbət məqamdır. Hər şeydən istifadə edə bilər. Kimsə olmaz deyə bilməz. Qeyd edək ki, Instagramda kriminal aləm nümayəndələrinin adına açılan kifayət qədər hesablar var.